Hər vaxtınız xeyir əziz və dəyərli izləyicilər. Videonu bəyənib, kanala abunə olub və xəbərlərimiz haqqında fikirlərinizi bizimlə bölüşməyiniz xahiş olunur. Ramazan bayramı günlərində sərt karantin gözlənilmir. Bu barədə məlumatı Xəzər Xəbəri açıqlamasında Milli Məclisin Səhiyyə Komitəsinin sədri müavini Rəşad Mahmudov deyib. Millət vəkili bildirib ki, hazırda Azərbaycandakı epidemioloji vəziyyət Ramazan bayramı günlərində sərt karantin rejiminin tətbiq edilməsinə ehtiyac yaratmır. Amma bu o demək deyil ki, insanlar rahat olmalı və qoyulan qaydalara əməl etməməlidir. Rəşad Mahmudov onu da əlavə edib ki, əgər yoluxma sayı hər keçən gün azalarsa, növbəti aylarda qadağan edilmiş sahələrin, xüsusilə toy şənliklərinin müəyyən sayda insanlarla keçirilməsinə icazə də verilə bilər. Gün ərzində baş verən ən son xəbərlərdən məlumat almaq üçün kanalımızı izləməyə davam edin. Diqqətiniz üçün təşəkkür edirəm.